Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. İşgüzar səhər efirdədir və bugün də maraqlı, önəmli, vacib mövzularla qarşınızda olacaq. Xəbərləri təqdim edəcək, eyni zamanda onların müzakirəsini də aparacaq. Yaxın 3 saat ərzində. Beləliklə, İşgüzar səhər RB24-ün efirindədir. Çinarə, salam. Sabahın xeyir olsun, Rasim. Sabahınız xeyirli uğurlu açılsın. RB24-ün dəyərli izləyiciləri, ənənəmizə sadiq qalaraq yaxın 3 saat ərzində qarşınızda olacaq. Çalışacaq ki, sizi maraqlandıran mövzular ətrafında ekspertlərin rəylərini öyrənək. Çox uzatmadan anonslara keçək, görək verilişimizin birinci hissəsində daha çox hansı mövzulara fokuslanacaq. Daha çox siyasi və iqtisadi mövzularla qarşınızda olacaq bu bir saat ərzində və ən çox dünyanın diqqətini cəlb edən məsələlərdən biri də NATO mövzusudur və Birləşmiş Ştatların dövlət katibi Antony Blinken və Türkiyənin xarici işlər naziri Mövlüt Çavuşoğlu arasında görüş keçirildi. Görüşdə həm regional, eyni zamanda Azərbaycan-Ermənistan-Türkiyə məsələlərinə dair bir sıra müzakirələr aparıldı. Ətraflı biraz sonra danışacağıq. Avropa İttifaqı Rusiyaya qarşı 6-cı sanksiya paketi barədə razılığa gələ bilmir. Bunlar barədə də çalışacaq ki, ekspertlərin rəyini öyrənək. Rusiya Visa və Mastercardları alternativ plastik kartları artıq hazırladığını bəyan elədi. Rusiyanın qərbin sanksiyaları ilə mübarizəsi barədə də danışmağa çalışacaq. Belə, dəyərli izləyicilərimiz anonsları diqqətinizə çatdırdıq. İndi isə sıra manşet xəbərlərindədir. Həm yerli, həm də xarici mətbuatın əsas səhifəsinə nəzər yetiririk. Manşet gündəmli iş xəbəri Azərbaycan-Ermənistan münasibətlərinə dairdir. Azərbaycan və Ermənistan arasında sülh sazişi əldə olunarsa, biz həqiqətən bunu çox yüksək qiymətləndirəcəyik. Bunu Avropa İttifaqının xarici siyasət və təhlükəsizlik məsələləri üzrə ali nümayəndəsi Josep Borrell deyib. O bildirir ki, tərəflərin bu sazişi çox iradə və xoş niyyətlə əldə etməsi üçün Avropa İttifaqı hər iki tərəflə təmasdadır. Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu BMT-də toplantıda iştirak edib. Türkiyəyə silah satışı xüsusən də F-16 qırıcılarının verilməsi ilə bağlı müzakirələr aparıb. Bu barədə nazir mətbuatı açıqlamasında deyib. Bundan əlavə Çavuşoğlu Türkiyə-İsrail münasibətləri, Yunanistan və Kipr ilə bağlı məsələləri də Amerikalı həmkarı Antony Blinken ilə müzakirə edib və Birləşmiş Ştatları bu məsələlərdə real şəkildə tərəfsiz olmağa çağırıb. Dünya ölkələrini ərzaq və qida təhlükəsizliyi, qida problemi data artır və bəzi beynəlxalq təşkilatlar bundan kifayət qədər narahat olmağa başlayıblar və buna görə Dünya Bankı ərzaq təhlükəsizliyi böhranının qarşısını almaq üçün 30 milyard dollar ayıracaq. Rusiyanın Ukraynaya hücumu artıq regionundan əksər taxıl ixracını dayandırmasına səbəb olub. Bankdan bildirilir ki, yeni layihələr kənd təsərrüfatı, ərzaq qiymətlərinin yüksəlməsinin yoxsul təbəqəyə təsirini azaltmaq üçün sosial təhlükəsizlik şəbəkələrini, həmçinin su və suvarma layihələrini dəstəkləyəcək. Resursların böyük hissəsi Afrika və Yaxın Şərq, eyni zamanda Şərq Avropa və Mərkəz Asiya, eləcə də Cənubu Asiyaya göndəriləcək. Avropa Yenidən Qurma və İnkişaf Bankı həmçinin ərzaq təhlükəsizliyi və kənd təsərrüfatı ticarətinin maliyyələşdirilməsi üçün 500 milyon avro ayırmağı da planlaşdırır. Ukraynanın 200 milyon avro olacağı, qonşu ölkələrin isə 300 milyon avronu bölüşəcəyi də bildirilib. Bəli, ərzaq təhlükəsizliyi məsələsi dünyanı narahat edən əsas məqamlardan biridir və bununla bağlı müxtəlif tədbirlərin görülməsi zəruri hesab edilir. Elə Dünya Bankı da bu səbəbdən həmin məbləğlərin ayrılması barədə qərar verib. Digər bir məlumat da var. Avropa İttifaqının Rusiyaya qarşı sanksiyalarının müzakirə edildiyi 6-cı paket bloklanıb. Bu barədə İttifaqın İqtisadiyyat üzrə komissarı Paolo Gentiloni bildirib. O bildirib ki, biz 5 sanksiya paketini çox tez və yekdilliklə qəbul elədik. Amma 6-cı paket məlum səbəblər görə hələ də qalır. Gentiloni Nikbin sonluğa ümidvar olduğunu vurğulayıb. Bəli, 6-cı paket hələ ki təsdiq olunmur. Bəzi ölkələr veto hüququndan istifadə edirlər və 6-cı paket nə üçün qəbul olunmur və qəbul olarsa bunun Rusiyaya təsirləri nədən ibarət olacaq? Az sonra studiyamızda müzakirə aparacaq, amma ondan öncə digər xəbərlər də var. Nə Fransa, nə Avropa İttifaqı, nə də NATO Rusiya ilə müharibə vəziyyətində deyil və onunla bölüşmək istəmir, döyüşmək istəmir. Bunu Fransa Xarici İşlər Nazirliyinin nümayəndəsi Anklər Lejandr bildirir və o vurğulayıb ki, Rusiya özü vəziyyəti gərginləşdirir.
Şimali Koreya'da ise son sutkada daha 263 min nəfərdə qızdırma əlamətləri aşkar edilib. Ayın əvvəlindən bu simptoma yoluxanların sayı 2 milyon nəfərə çatırdı. Yoluxanlardan 1 milyondan çoxu sağalıb, təxminən 740 min nəfər müalicə olunur. Ötən sutkada bir nəfər vəfat edib və ölənlərin sayı 63 nəfərə çatıb. Yonhap agentliyi bildirib ki, kütləvi COVID-19 testi götürmək mümkün olmadığı üçün yalnız simptomlu xəstələr uçota alınır, qeydiyyata alınır və biz də bu xəbəri diqqətinizə çatdırdıq. Şimali Koreyada artıq vəziyyət gərginləşməyə doğru gedir. Marşet xəbərlərini diqqətinizə çatdırdıq. Sıra indi sosial şəbəkələrin gündəmindədir. Sosial şəbəkədə hansı məlumatları diqqətinizi çəkir, təqdim edirik. Sosial mediada çox maraqlı xəbərlər paylaşır və eyni zamanda önəmli görüntülər də var. İlk olaraq Bakıda keçirilən İqtisadi Əməkdaşlıq Təşkilatı Parlament Assambleyasının 3-cü ümumi konferansında iştirak edən nümayəndə heyətinin işğaldan azad olunmuş ərazilərə səfəri başlayıb. Bu barədə sosial şəbəkələrdə maraqlı fotolar paylaşılır və həmin görüntüləri siz də izləyirsiniz. Ötən gün Dünya Muzeylər Günü ilə əlaqədar muzeylərdə açıq qapı günü elan edilmişdi. Xatırlayırsınızsa, bu barədə biz də sizə məlumat vermişdik. Muzeylərin ödənişsiz fəaliyyət göstərməsi növbələrə və sıxlığa səbəb olub. Bununla bağlı sosial şəbəkələrdə görüntülər paylaşılıb. Mənfi tərəfi ondan ibarətdir ki, bəzi muzeylər sadəcə 18:00-a kimi öz qapılarını insanların, vətəndaşların üzünə açmışdı. Amma açıq qapı elan olunan gün bəlkə də daha yaxşı olardı ki, daha geç saatlara qədər muzeylər fəaliyyət göstərərdi. Çünki bir çox şəxslər işdə olurdu və işdən gedərkən muzeylərə bağlı qapıyla üzləşirdilər açıq qapı günündə. Bu səbəbdən də yəqin ki, növbəti vaxtlarda, yəni növbəti illərdə bu məsələ nəzərə alınar ki, muzeylər 18:00-da bağlı. Elə sosial şəbəkələrdə çox maraqlı bir görüntülər də aşkarlanıb. Ölkəmizdə, Azərbaycanda ilk dəfə olaraq daş buğa fiqurları aşkarlanıb. Fiqurlar Cəlilabad və Yardımlı rayonlarında yerləşən köhnə qəbristanlıqlarda aşkar edilib. Sosial şəbəkələrdə isə bununla bağlı fərqli fikirlər səsləndirilib. Məlumata görə, bu formada daş fiqurlar Cənub zonasında uzun müddətdir ki, aşkarlanıb və baxımsız vəziyyətdə qalıb. Hətta fiqurların bir hissəsi oğurlanıb və dağılıb. İrəvanda isə Başnazir Nikol Paşinyanın istefası tələbi ilə geniş miqyaslı mitinglər davam edir. Bildirilib ki, Fransa meydanında yüzlərlə insan toplaşıb, onların sayı artmaqdadır. Eyni zamanda onlarla polis miting iştirakçılarını müşayiət edir. Ötən gün 100-ə yaxın aksiya iştirakçısı da saxlanılıb və bu barədə də məlumatlar təqdim edilib. Əlbəttə ki, İrəvanda etiraz aksiyalarının getdiyi, aparıldığı bir vaxtda əslində Azərbaycan-Ermənistan münasibətləri hansı müstəvidə cəryan edir, biz bu məsələyə də toxunmağa çalışacağıq. Dünyanın diqqətini cəlb edən, həm də narahat edən məsələlərdən biri də Azovstalda baş verən hadisələrdir. Bununla bağlı görüntülər də çox diqqətlə sosial şəbəkələrdə paylaşılır. Ukraynalı hərbçilər Azovstaldan çıxırlar. Rusiyanın Müdafiə Nazirliyi bəyan edib ki, son sutkada Azovstalı 694 Ukraynalı hərbçi tərk edib. Onların 29 nəfəri isə yaralılardır və həmin görüntüləri, videoları siz izləyirsiniz. Və sosial şəbəkələrdə yer alan daha bir xəbəri diqqətinizə çatdırmaq istəyərdik. Maraqlı bir, kiçik bir araşdırma edilib. Forbes-da 3 ay fərqlə başlıqlar gündəmə gətirilib. 12 fevralda Rusiya Ukraynaya qoşun yeridəcəkmi başlığından sonra biz 16 mayda Ukrayna Rusiyaya qoşun yeridəcəkmi başlığını görürük və müharibənin 3 ay ərzində dəyişən mənzərəsi proqnozların mediada əksi sosial şəbəkələrdə geniş paylaşılıb. Riqada isə rus dili şəx Zad Donbas deyərək gələndə onu yerə yıxıb və bayrağı əlindən aldılar. Həmin şəxs Qondarbi Respublikanın tərəfdarı olduğu üçün ona qarşı bu addımın atıldığı qeyd olunur. Kreml isə ölkədə pionier təşkilatını bərpa etməyə qərar verib. Rusiya Federasiyasında Vahid Uşaq İctimai Təşkilatının yaradılması barədə qanun layihəsinə Dövlət Dumasında mayın 19-unda pionier təşkilatının 100 illiyinin tamam olduğu gündə baxılacaq və bu barədə də sosial şəbəkələrdə məlumat paylaşılıb.
Artıq dünyanın bir sıra ölkələrində COVID-19 və digər bəzi viruslar aşırılanıb. Bununla bağlı da növbəti paylaşımda görüntülər var. Şanxayda insanlar COVID qapanması şəraitində qapıları qaynaqlanmış binalardan qaçırlar. Və görüntülərdə də bu barədə məlumatlar var. İzləyirsiniz, binalar uzun pilləkanlar, binalarda uzun pilləkanlar yerləşdirilir. Avropada yayılan meymun çiçəyi xəstəliyi həyəcan təbli çalmağa səbəb olub. Artıq Böyük Britaniyada 2, İspaniyada 8 nəfərdə xəstəliyə yoluxma qeydə alınıb. Eyni zamanda ötən ilin iyulunda Birləşmiş Ştatlarda da yoluxma faktı aşkarlanmışdı və bu da sosial şəbəkədə diqqət çəkən məqamlar sırasındadır. Belə, sosial şəbəkələrin gündəmini diqqətinizə çatdırdıq, indi isə daha çox siyasi mövzular ətrafında danışacağıq. Elə manşət gündəmində və sosial şəbəkələrdə də ən çox paylaşılan, yazılan, müzakirə olunan məsələlərdən biri də əlbəttə ki, yenə də NATO ətrafında baş verənlər iki ölkənin bu alyansa qəbulu məsələsidir və eyni zamanda dünən Türkiyə Xarici İşlər Nazirliyinin Birləşmiş Ştatlarda keçirdiyi görüşlər. Bütün bunlarla bağlı istərdik ki, araşdırması jurnalist Elçin Aloğlu ilə müzakirəmizi aparaq. Elçin müəllim, buyurun. Hər vaxtınız xeyir olsun. Xoş gəlmisiniz. Salam verir sizin. Elçin müəllim, ilkin olaraq Birləşmiş Ştatların Dövlət Katibi eyni zamanda Türkiyənin Xarici İşlər Nazirliyinin Birləşmiş Ştatlarda görüşünə münasibətinizi öyrənmək istəyərdik. NATO ətrafında baş verənlər razılıq əldə olunacaq mı? Razılıq əldə ediləcək, buna şübhə yoxdur. Amma necə əldə ediləcək və bu nə razılıq olacaq? Bu bir ayrı məsələdir. Antony Blinkinlə cənab Çavuşoğlunun görüşü rəsmi olaraq bildirilsə ki, artıq anlaşma oldu və razılığa gəlindi. Məncə bu belə deyil. Çünki Türkiyə, Finlandiya və İsveçin NATO Şimali Atlantik Alliansına qəbulu ilə bağlı Türkiyənin 5 şərti varsa artıq 10 şərti var. Bu 10 şərt yerinə yetirilməyincə Türkiyə həmən qəbul prosedurunu qoyduğu bloklama səsini geri götürən deyil. Əsas məsələ nədir? Əsas məsələ heç də PKK terror təşkilatının İsveç və Finlandiya parlamentində azad çıxış etməsi deyil. Əsas məsələ heç də Finlandiya və İsveçin Türkiyənin İraqın şimalında və Suriyanın şimalında yürütdüyü sülh məramlı əməliyyatlara nəyə ki dəstək verməsi, hətta bu əməliyyatlara qarşı çıxması da deyil. Əsas iki məsələ var. Birincisi, illərdən bəri davam edən bir qarşı durma var ki, rəsmi Helsinki və Stockholm Türkiyəyə qarşı həm hərbi texnologiya və silah satışında, həm siyasi müzakirələrdə, həm də yaxın şərtdəki proseslərin istisnası olaraq hamısında Türkiyə zidd mövqe tutur. Türkiyə zidd mövqe tutmaq Türkiyəyə fikir ayrılığı demək deyil. Onlar var qüvvələri ilə Türkiyə daxilində terrorçu, ekstremist və separatçı qüvvələri siyasi dəstək verməklə məşğullar. Eyni zamanda PKK, YPG, PJK və digər terror təşkilatlarının həm Stockholmda, həm Helsinki-də şəbəkələnmiş qeyri-hökumət təşkilatları, ictimai fondlar adı altında fəaliyyət göstərən, oradakı mühacirlərdən reket və quldurcasına pul toplayaraq terror təşkilatlarını maliyyələşdirən strukturlar var. Türkiyə bu strukturların dayandırılmasını tələb edir. Və sonda, Türkiyə bildirir ki, mən NATO ölkəsiyəmsə və NATO ölkələrinin hamısına eyni münasibət bəslənməlidir. Amma Türkiyə sanki NATO ölkəsi deyil, NATO əleyhinə olan bir ölkə müamiləsi görür. Həm F-35 qırıcılarının satışı məsələsində, həm hava hücumundan müdafiə sistemlərinin verilməsi məsələsində, həm birgə təlimlərdə əsas ağırlığın, həm texniki, həm təşkilatı, həm maliyyə ağırlığının Türkiyə verilməsi məsələsində bu ədalətsizlikdir. Şimali Atlantik Alyansı artıq bir mənalı olaraq Amerika Birləşmiş Ştatlarının şərq komandanlığına çevrilməkdədir. Yəni, əgər belədirsə, onda Şimali Atlantik Alyansının Belçika Mons şəhərindəki operativ qərargahı öz funksiyalarını dondurmalı və bütünlüklə Almaniyanın Ramştayn şəhərindəki bazada, necə ki, indi 41 ölkənin nümayəndəsi fəaliyyət göstərir, ora köçməlidir. Və bugün də ABŞ prezidenti cənab Biden bildirib ki, Türkiyənin mövqeyindən asılı olmayaraq ümid edirəm ki, Finlandiya və İsveçin NATO-ya üzv olması tezləşəcək və reallaşacaq. Məsələ nədir? İsveç 70 ildir özünün bloklara qoşulmayan ölkə olduğunu deyirdi. İsveç 198 ildir ki, heç bir təşkilatda, hərbi siyasi təşkilatda təmsil olunmuyub, yəni alyans kimi. Finlandiya isə 68 ildir ki, heç bir qurumda yox idi və ən qəribəsi odur ki, Finlandiya Rusiya ən yaxın qərb ölkəsi idi. İndi də elədir. Rəsmi Helsinki bunu bildirmir.
Rusya bu dəqiqə iki ölkə vasitəsilə sanksiyalardan yayınır. Həm texnologiyalar əldə edir, həm qaçaq mal yoluyla neftini və qazını satır, həm hərbi texnologiyalar, mikroelektrik element bazası və digərlərini əldə edir. Bunların hamısı Finlandiyada şəbəkələşmiş Rus mafiyasından əlili keçirilir və Finlandiya xüsusi xidmət təşkilatları bilavasitə bu əməliyyatın içindədir. Ona görə Türkiyə bunu bilir və bildiyi üçün rəsmi bəyanatlarda deyilənlərlə reallıqda olanlar arasında uçurum qədər fərq var. Türkiyənin bu mövqeyi ona görədir ki, Finlandiya bir tərəfdən NATO ölkəsi olduğunu deyir, digər tərəfdən NATO-nun təməl prinsiplərinə, alyansın siyasi, hərbi və geosiyasi prinsiplərinə qarşı çıxan əməllərlə məşğul olur və eyni zamanda İsveçlə, Finlandiya bildiyiniz kimi bütün dünyadan olan ekstremist və terrorçuları qucaq açan ölkələrdir. Elçin bəy, daha bir ölkə bu qərara qarşı çıxıb, Xorvatiyadan söhbət gedir və Xorvatiya prezidenti də açıqlama verib və söyləyib ki, biz bir mənalı şəkildə bu qərarı dəstəkləmirik və hətta qeyd edib ki, NATO-dakı səfirimizə də bununla bağlı təlimat verəcəm və bir daha qeyd eləməliyik ki, Alyansa İsveç və Finlandiyanın qəbulu yol verilməzdir. Xorvatiya nə istəyir? Xorvatiya və Macaristan həmişə Qərbi Avropada kasıb qohum və kasıb qonşu sayılıblar. Xorvatiya qarşı olan, mən ikili standart sözünü sevmirəm, ədalətsiz mövqe İkinci Dünya Müharibəsində güya xorvat ustaşların serblərə, basnaqlara və digərə divan tutmasına əsaslanır. Belə deyil, bəli, ustaşlar olub, yəni nazistlərlə birgə fəaliyyət göstəriblər. Lakin İkinci Dünya Müharibəsindən sonra Josip Broz Tito dönəmindəki Yugoslaviya dönəmində məhz Xorvatiya qərbə meyilli iqtisadi və siyasi prosedurlara təkan verilməsinin hərəkət verici qüvvəsi idi. Son 20 ildə isə Xorvatiya NATO-ya daxil olsa da, onun NATO-dan aldığı hərbi dəstək elə həmin kiçik Belçikanın müqayisədə 28,4 dəfə azdır. Əhalisi də Belçikadan çoxdur, ərazisi də çoxdur, ordusu da daha güclüdür, amma yenə də burada artıq kiliyo 2000 illi standartlardan söhbət gedir. Və Xorvatiya mövqeyi anlaşılandı. Macaristanla Xorvatiya praqmat siyasət yürütməyə çalışırlar. Amma eyni zamanda NATO-ya qəbul məsələsi də o qədər uzun bir prosedurdur kimi təqdim olunurdu ki. Amma Finlandiyada İsveç məsələsində məlum oldu ki, bu prosedur cəmsi aylar uzunu çəkə bilər. Biz baxsaq ki, Türkiyənin Avropa İttifaqına namizətdiyi sadəcə 19 ilə başa gəldi. Və sonra rəhmətli Bülent Ecevit zamanında Türkiyə qarşısında 96 maddədən ibarət Avropa uyum paketi adlı bir şərtlər qoyuldu və sonra bildirildi ki, bu şərtlər daha da artmalıdır, gəldi 913 şərtə çatdı və sonra az qala dildə Türkiyə bütün müstəqilliyindən əl çəkməlidir və bizə tabi olmalı, təbii ki, bu yol verilən bir şey deyildi. Və Xorvatiyanın qabağında da eyni tələblər qoyulmuşdu və Xorvatiya bütün bu tələbləri yerə yetirmişdi, nəticədə heç nə almayıb. Xorvatiya qeyri-adi heç nə demir. Xorvatiya sadəcə deyir ki, mənim qarşıma qoyulan şərtlər, tələblər, prosedur, olan proseslər yeni üzvlərə də şamil edilsin. Biz bunlardan danışırıq, amma biz Gürcüstanı da unuturuq. Gürcüstan illər uzunudur ki, NATO-ya can atır. Tiflisdə elə bir dövlət binası, rəsmi qurum obyekti yoxdur ki, orada NATO və Avropa Birliyinin bayrağı olmasın. Amma məlum olur ki, Gürcüstanın NATO-ya üzvlük məsələsi nəyik üfüqdə, ümumiyyətlə müzakirə obyekti deyil. Bu ədaləsizlik deyilmi? Rusiya prezidenti Finlandiya və İsveçin alyansa qəbuluna ölkəsi narahat olmadığını bildirdi. Amma Elçin mənim, dünən Rusiyanın bəzi kütləvi informasiya vasitələri, televiziyaları izlədim, amma əslində daxili auditoriyada bu narahatlıq ifadə olundu. Finlandiya ilə Rusiya arasında sərhəd 1300 kilometrə yaxındır. Bu o deməkdir ki, NATO ilə Rusiya arasında sərhəd iki dəfə artır. Doğrudanmı sizcə Moskva bu hər iki ölkənin alyansa qəbul olmasına narahat deyil? Moskva nəinki narahat deyil, Moskva bu dəqiqə siyasi iflic durumundadır. Çünki Moskvanın, rəsim Moskvanın xarici siyasətini indi elədiyini eləmək üçün fitri istedad gərəkdir. Cənab Lavrov Rusiya tarixində kimsənin eləyə bilmədiyini etdi, 42 ölkəni Rusiya faktiki düşmən etdi, koalisiya yarattı. Ukrayna müharibə başlayanda əsas nə deyilirdi? Biz imkan verməyəcəyik ki, NATO bazaları bizim sərhədin yanında olsun, demilitarizasiya, denazifikasiya və DDDD. Məqsəd bu idi. Nəticə nə oldu? NATO gəldi, Rusiyanın sərhədinə dirəndi.
Peterburg'la Kosma bu bərzəxeyindən Finlandiya arasında məsafə cəmi 6 kilometrdir. 6 kilometr. Və orada artıq hər hansı bir operativ taktiki raketlərə ehtiyac yoxdur. Sadəcə adi artilleri qurğuları, ən adi M-117 haubitsalar vasitəsilə Peterburg'u atəşə tutmaq olar. Və kimsə şübhə eləməsin ki, Finlandiya və İsveç ordusu sadəcə NATO üzv olmaqda təlimlərlə kifayətlənəcəli. Xeyr. Baltikyanlı ölkələr, Litva, Estonya, Latviya, Finlandiya, İsveç ilə birləşərək Şimal Koalisiyası, Skandinav Koalisiyası adlanan bir koalisiya yaradaqlar. Bu da Baltik Birliyi de deyilir artıq və bir birliyi yaradılması onun ilk addımlar da atılır. Rusiyanın rəsmi propagandası istədiyi qədər deyə bilər ki, biz narahat deyilik, hər şey yaxşıdır, biz eynimizə deyil, məsələn, bəzilər deyir ki, bizim heç vecimizə deyil, Avropa bizə nə edir və s. Bu daxili zombiləşmiş kütləyə hesablanmış bir təbliğatdır. Reallıq isə budur ki, Rusiya bu dəqiqə özünün ən ciddi, ən sadiq, ən etibarlı müttəfiqini itirdi. O da Finlandiya idi. Çünki Rusiyanın Avropa bazarına çıxış məntəqələrinin əsas yollarından biri məhz Kol Yarımadası, Arxangelsk, Murmansk və Finlandiya vasitəsi idi. Məhz neft və qaz Klaypedi limanı bağlanandan sonra, Kaunas limanında da məhdudiyyət qoyulandan sonra Rusiya Finlandiya vasitəsilə enerji daşıyıcılarını satırdı. İndi isə bandit və qaçaq mal yoluyla satışlar həyata keçirir Baltik dənizində. Sxem çox asandı. Rusiya neftini bu dəqiqə necə satır? Rusiya tankeri çıxır dənizə gecə, transponderlər, yəni izləmə mexanizmi söndürülür. Orada alıcı tanker yaxınlaşır. Alıcı tankerin yarısı neftləndir. Rus Ural nefti vurulur həmən tankerə və həmən tanker başqa ölkənin adınla satışa çıxarılır. Rusiya düşünür ki, gecə transponder söndürüləndə onu görməyəcəklər, amma Amerikan xüsusi xidmət strukturlarının əməkdaşları gülümsəyərək bu prosesi öz monitorlarında görürlər və tamaşa edirlər. Və Rusiya deyirsə ki, biz narahat deyilik, biz bunu tərsini oxumalıyıq. Cənab Lavrov deyirsə ki, biz narahat deyilik, o deməkdir, onlar təlaşdadır. Cənab Lavrov deyirsə ki, biz qayğılanırıq bu prosesdən, o deməkdir ki, onun vecinə deyil. Bu, Rusiya diplomatiyasının izahlı lüğətidir. Elçin bəy, siz az öncə Gürcüstan məsələsinə toxundunuz və çox uzaqlaşmadan istəyərdim o məsələyə qayıdaq. Daha sonra bu mövzular ətrafında da daha detallı danışacaq. Çünki ötən gün önəmli bir görüş də reallaşdı. Gürcüstanın baş naziri İrakli Qaribaşvili ilə NATO-nun baş katibi Jens Stoltenberg arasında görüş oldu və baş katib hətta bununla bağlı Twitter hesabında da məlumat paylaşdı və söylədi ki, Gürcüstan bizim yaxın tərəfdaşımızdır və biz onun narahatlığını başa düşürük. Ərazi bütövlüyünü, suverenliyini dəstəkləyirik. İndiki mərhələdə həm də Gürcüstanla bağlı müxtəlif iddialar var. Rusiyanın növbəti hədəfinin Gürcüstan ola biləcəyi söylənilir. Bütün bunların fonunda NATO-nun baş katibi və Gürcüstanın baş naziri arasındakı görüşün hər hansı bir, belə deyim, sonraki mərhələdə nəticəsi ola bilərmi, xüsusilə də NATO ilə bağlı? Yox, heç bir. NATO-nun Gürcüstanla bağlı siyasəti Twitterdə başlayır, Twitterdə bitir. Onlar ancaq Twitterdə narahat olurlar, qayğılanırlar. İlin əvvəlindən bu yana, artıq indi may ayını, iyun ayını keçirik. NATO-nun şərq namilə tərəfdaşlıq proqramından tutmuş birgə güc və digər 12 proqram çərçivəsində Gürcüstana verilən hərbi texnika, silah, sursat, avadanlığın ümumi məbləği 1,28 milyon dollardır. Vur tut. Onun da 900 min dolları kompüter sistemidir. Vəssalam. Gürcüstana verilən silahların tam əksəriyyəti second hand olub, yəni, bunlar istifadəsi Avropa ölkələrində çoxdan sıradan çıxarılıb və Şərqi Avropa ölkələri hansı NATO-ya giriblər, necə indi Ukraynada, o vaxtı Gürcüstanda, bunlar çox maraqlıdır Gürcüstana hərbi yardımlar etsinlər. Məsələn, T-72M köhnəlmiş tanklarını Slovakiya, Polşa verdi Ukraynaya, əvəzində pulsuz olaraq M1 Abrams tanklarını satın aldılar. Güya, amma əslində hədiyə olundu. Gürcüstana gəldikdə isə, Rusiyanın Gürcüstana qoşun yeridəcəyini mən inanmıram. Rusiya o gücə malik deyil artıq. Bəli, kağız üzərində, televiziya ekranlarında Rusiya ordusu dünyanın ikinci ordusudur, çox qüdrətlidir və s. elə axır. Amma mən sizə sadəcə iki fakt deyim. Birinci fakt ondan ibarətdir ki, Rusiyanın bu dəqiqə arsenallarında cəmisi 118 qanadlı raket qalıb. 9M-121, Kinjal, Kalibr və Onyx. Bu raketlərdən o qədər çox istifadə olunub ki, o yeni raket istehsalı mümkün deyil. Çünki Rusiyanın analoqu olmayan, ən keyfiyyətli kimi reklam etdiyi silahların içərisinin, yəni daxilinin 80% qərbdən alınan mikrosxemlər və elementlərdir.
Bunu da kənara qoy. Adicə tank istehsalı üçün legirlənmiş polad yoxdur Rusiyada. Rusiya özü hətta mismar belə istehsal etmir, hətta unitaz belə istehsal etmir. Hamısını xaricdən alardı. Belə bir şəraitdə Rusiyanın Gürcüstanda hərbi əməliyyatlar aparması üçün 2008-ci ilin avqustundan fərqli olaraq 158-ci ordu ilə məsələ bitməyəcək. Gürcüstanda hərbi əməliyyatlar aparmaq üçün bu dəqiqə Rusiya ən azı 16 batalyon taktiki qruplaşması lazımdır. Bu da təxminən 12 min hazırlıqlı əskər deməkdir. O əskər də yoxdur. Cənub dairəsində olan bütün əskərlər Ukraynaya aparılıb. Milli Qvardiyanın əskərləri Ukraynadadır. Çeçenistan, Kabarda-Balkar, İnguşetiya və Qaraçay Çərkəsdəki hərbi birləşmələrin şəxsiyyətinin 83%, texnikasının 62% Ukraynadadır. Rusiya nə ilə döyüşəcək? Yəni, imkan yoxdur bunu etməyə. İstəmək ayrı şeydir, reallıq ayrı şeydir. Eçimən, fevral ayının 24-də elə Rusiya Ukraynaya hərbi əməliyyatları başlayarkən daxili auditoriyasına vətəndaşlarına bildirdi ki, biz NATO ilə döyüşəcəyik və NATO 1997-ci il sərhədlərinə qaytaracağıq və belə bir vəd verdi. Amma nə baş verdi? Artıq digər ölkələrdə bu aliyansa qəbul olmaq niyyətindədir. Bütün bunları nəzərə alsaq, bundan sonra Putinin vətəndaşlarına cavabı nə olacaq və yaxud da ki, bir siyasi böhran gözlənilmi bu ölkədə? Yox, böhran olmayacaq. Cənab Putinin cavabı çoxdan hazırdır. Cənab Putinin cavabını Rusiya propagandasının dırnaq arası görkəmli simaları, daha doğrusu simasızları federal kanallarda dəfələrlə deyiblər. Ritorika dəyişib. Fevralın 24-də mənim ağıllı sandığım hərbi ekspertlər Rusiyalı. Onlar deyirlər, biz Ukraynanı biri deyir 8 saat alacaq, biri deyir 4 saat alırdı. Bəziləri ehtizaza gələrək deyirdi 10 dəqiqə alacaq və güclü raket bomba hücumlarından sonra Ukrayna təslim olacaq. Ümumiyyətlə bilirsiniz, hərbiçilərdə, hərbi analitikada güclü hərbi raket bomba hücumu deyilən bir anlayış yoxdur. Operativ zərbələr var, cəbhə zərbələri var və taktiki zərbələr var. Bütün bunlar Rusiya etdi, amma heç nə dağılmadı. Rusiya bir Grozny şəhərini 8 dəfə girib çıxmışdı. Ukraynada 128 Grozny kimi şəhər var. Ukraynanın səfərbərlik potensialı 1,1 milyon nəfərdir. Hamı deyirdi ki, Donbasda Rusiya böyük bir qələbəyə nail olacaq. 89-cu gündür heç nə yoxdur ortada. Şəhərlər ələ keçirilib, amma həmən şəhərlərin əhalisinin 92% Rusiya qarşıdır və partizan hərəkəti genişlənir. Ritorikaya gəldik deyəsə, ritorika çox primitividir. Əvvəl deyirlər, biz ukranatsistlərə, banderaçılara, ukraynalı natsistlərə və çox təhqiramiz ifadələr işlədilər rəsmi səviyyədə, onlara qarşı döyüşürük. Sonra məlum oldu ki, bu natsistlər, banderaçılar, Rus ordularının burunlarını ovullar çox böyük uğurla. Əvvəl Kiyevdən geri çəkildilər, sonra Xarkovdan, Xarkov istiqamətində artıq gəlib, Belqrada çatıb Ukrayna ordusu. Artıq Belqrada sarı təhlükə elan edilib. Artıq iş yerə çatıb ki, Belqrada Ukrayna ordusunun işğalına məruz qalacağı məsələsi müzakirə olunur. Və belə də Rus kütləsi ki, o pseudo vətənpərvər, pseudo böyük, biz üçüncü Romayıq, biz pravoslav dünyasının aparıcı qüvvəsiyik, biz varyağın nəvələriyik və s. və ilaxır. Bunlara demək ki, biz Ukrayna uduzduq, çox təhqiramız olardı. Ona görə indi biz NATO ilə döyüşürük ritorikası ortaya atılıb. Bir var balaca Ukrayna uduzasan, bir də var ki, böyük bir NATO uduzasan, bu məğlubiyyat o qədər də acı təqdim edilməyəcək. Məhz bu səbəbdən ritorika dəyişir. Halbuki NATO Rusiya ilə döyüşmür. Döyüşsə, təxminən 3 sutkaya Rusiyanın Avropa hissəsi NATO-nun nəzarətində olar. Elçin bəy, minnətdarıq sizə fikirlərinizi bizimlə bölüşdüyünüz üçün, studiyamıza gəldiyiniz üçün. Çox sağ olun. Belə, dəyərli izləyicilərimiz, Rusiya-Ukrayna müharibəsi barədə də danışdıq, əlbəttə ki, Finlandiya və İsveçin NATO-ya üzvlüklə bağlı məsələsini də müzakirə etdik. Türkiyənin və Xorvatiyanın bu istiqamətdə mövqeyinə də toxunduq. İndi isə qəzetlərə nəzər yetirəcək görə qəzetlərdə hansı yazılar xüsusilə də diqqət çəkir. İlkin olaraq Azərbaycan qəzetinin 12-ci səhifəsinə baxacağıq. Can payı ölkəmizdə orqan transplantasiyası prosesi ciddi problemlə üzləşib, bu sərlövhə diqqət çəkir. Elə bu ilin yanvar ayının birindən etibarən transplantasiya barədə bir qanun da qüvvəyə mindi, elə maraqlı araşdırma elə bununla bağlıdır.
Bəli, 2022-ci ilin yanvarın 1-dən Azərbaycanda insan orqan və toxumalarının donorluğu və transplantasiyası haqqında yeni qanun qüvvəyə mindi. Xatırlayırsınızsa, biz də elə studiyamızda bunun mənfi və müsbət tərəflərindən danışmışdıq, amma sənədin faktiki olaraq icrası hazırda görünmür. Düzdür, çox bahalı proses olduğu da bildirilir, həkimlər də bu barədə məlumat verirlər. Məsələn, böyrək köçürülməsi üçün 15 min manat civarında pul ödənməlidir. Elə Çinarı xatırlayırsanızsa, biz bununla tanımış həkimlərlə də ətraflı müzakirələr aparmışdıq. Onların fikirləri bir mənalı deyil. Eyni zamanda digər qiymətlərə də biz nəzər yetirsək, nəyə müşahidə edirik? Qaraciyər transplantasiyasının qiyməti 40-50 min manat arasında dəyişir. Amma buna baxmayaraq, ölkədə orqan ehtiyacı olan və illərlə növbə gözləyən xəstələr də var. Elə Azərbaycan qəzeti də ölkəmizdə orqan transplantasiyası prosesini ləngidən səbəbləri araşdırıb və səbəblər nədir? Bəli, məsələ ilə bağlı Milli Məclisin Səhiyyə Komitəsinin sədr müavini Rəşad Mahmudov deyib ki, bunun iki əsas səbəbi var. Birincisi yenə də mediadan gözləntidir. Kütləvi informasiya vasitələrində davamlı, planlı şəkildə məlumatların, eləcə də marifləndirici verilişlərin illərlə davam eləməsidir deyə bildirib və daha sonra ayrı-ayrı xəstəxanaların, həkimlərin reklamlarından daha çox konkret xəstəliklərlə mübarizədə dövlətin səhiyyə sisteminin ortaya qoya biləcəyi məlumatların yayımlanması vacibdir deyə xüsusilə də vurğulayıb. Yenə də belə deyək, kütləvi informasiya vasitələrinin təbliğatının mühüm olduğu bildirilib. İkinci şərt barədə də məlumat verilib. İkinci sənədir. İcra strukturları mütləq şəkildə davamlı treninglər keçirməlidirlər. Bundan başqa, reanimasiyalarda reanimatoloqlar və bu qərarları verə biləcək koordinasiya qrupları içərisində olan həkimlərin hər birinin beyin ölümü kriteriyaları haqqında ətraflı məlumatlandırılması da vacibdir. Belə deyilir araşdırmada. Bəli, əlbəttə ki, bu məsələ gündəmə gələrkən müxtəlif fikirlər səsləndirildi və həkimlər hesab edirlər ki, əslində buna gedilməlidir, amma narazı kütlə də var. Bununla bağlı mariflənmə aparılmasının vacib olduğu vurğulanır. Xalq Cəbhəsi qəzetinin 7-ci səhifəsinə də nəzər yetirəcək. Burada isə tamamilə fərqli istiqamətdə bir yazı görürük. Yeni qütbün adı Avrasiyadır. Rusiyanın arzusu reallaşa biləcəkmi? Bununla bağlı bir sual verilir. Biz az öncə Rusiya-Ukrayna müharibəsi barədə də danışdıq. Ümumilikdə Rusiyanın indiki mərhələdə siyasətinə dair müxtəlif fikirlər səsləndirildi. Bu yazıda isə Moskvada keçirilən kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına üzv ölkələrin liderlərinin samitinin bəyanatında əksini tapan məqamlara diqqət çəkilib. Və bu məqamlar nədən ibarətdir? Bəzi siyasi şərhçilərin fikrincə, həmin bəyanatda Rusiyanın uzun illərdən sonra Avrasiya məkanına hərbi siyasi iddiası açıq şəkildə əksini tapıb. Onlar fikrini tarixi faktlarla incələməklə əsaslandırırlar. 2013-cü ilin oktyabr-dekabr aylarında Ukraynada qərbin zəfər yürüşü baş verdi. 2014-cü ilin yanvar-mart aylarında isə Rusiyanın Kırım və Donbas həmləsi. Ardınca isə həmin ilin may ayında Avrasiya İqtisadi Birliyi quruldu. 2014-2022-ci illərdə də bu təşkilat adından da göründüyü kimi özünün varlığını iqtisadi əməkdaşlıq formatında nümayiş etdirməyə çalışdı. Və 2022-ci ilin mayın 16-sında isə birlik siyasi iddiasını ortaya qoydu. Bu iddia isə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı formatında meydana çıxarıldı. Siyasi şərhçilər 3 gün əvvəl reallaşan görüşün bəyanatında əksini tapan bu hissəni xüsusilə də qeyd edirlər. Avrasiya regionunda davamlı sülhün təmin edilməsində öz məsuliyyətimizi dərk eləyərək biz qitədə gərginliyin azaldılmasının vacibliyini vurğuluyor və NATO ilə əməli əməkdaşlıq qurmağa hazır olduğumuzu bir daha təsdiqləyirik. Elə KTMT-nin sonuncu toplantısına da diqqət yetirsək, aparılan araşdırmalar, danışıqlar, müzakirələr onu göstərirkən də rəsmi Moskva KTMT-ni NATO-ya bir alternativ qurum kimi yaratmaq niyyətindədir. Bəli, elə məhz bu cümlələr Rusiyanın uzun illərdən sonra Avrasiya məkanının hərbi siyasi iddiasının açıq təzahürüdür deyə yazıda bu məsələdə xüsusilə vurğulanır. Rusiya-Ukrayna müharibəsindən danışdıq, ümumilikdə Rusiyanın sonraki siyasətindən də danışdıq, amma nəzərə alaq ki, hazırda böyük bir təzyiq var Rusiyaya qarşı və sanksiyalar paketi təsdiqlənir, amma 6-cı paketin təsdiqlənməsi istiqamətində hələ ki problemlər mövcuddur, razılığa gəlinə bilmir. Az öncə məlumatı diqqətinizə çatdırmışdıq və verilən açıqlamada vurğulanırdı ki, ilk
5 paket çox rahatlıqla, yekdilliklə qəbul olundu, amma 6-cı paket hələ ki təsdiqlənə bilmir. Biz də elə bu istiqamətdə danışacağıq. Elə yer gəlmişən dünən Rusiyanın Maliyyə Naziri uzun fasilədən sonra çox maraqlı bəyanatlarla çıxış elədi və Silyonov hesab edir ki, artıq Rusiya ölkəsi bəzi Mastercard, eyni zamanda vizaya qarşı, viza karta qarşı alternativ artıq reallaşdırdı. Söhbət Mir'dən gedir. Bu, həqiqətən dünyanın bu kart sistemində, maliyyə sisteminə necə təsir göstərə biləcək və Moskva istəklərini edə biləcəkmi? İqtisadçı Elman Sadıqovdan bu və digər məsələləri müzakirə etmək istəyərdi. Elman müəllim, buyurun. Hər vaxtınız xeyir olsun Elman bəy, salamlayırıq sizi. Xoş gördük sizi. İlkin olaraq 6-cı sanksiya paketindən başlayaq. Çünki 6-cı sanksiya paketinin daha sürətli şəkildə elə söylənildiyi kimi yekdilliklə qəbul olunacağı bildirilirdi. İlk 5 paketə baxsaq, amma görürük ki, hələ ki razılığa gəlinə bilmir. Bunun səbəbləri haqqında danışaq, daha sonra Rusiyanın mübarizəsindən də söz açarıq. Bəli, 6-cı paket qəbul olunması məsələsi açıqcası gözlənilirdi, yəni çətinliklərlə üzləşəcəyi, burada fikir ayrılıqlarının olacağı və xüsusilə burada əslində Xorvatiya haqqında danışılsa da, Xorvatiyanın bu paketə qarşı səs verməsi bildirilsə də, bildiyimiz kimi NATO Avropa Birliyində hər hansı bir bu şəkildə əhəmiyyətli qərarların qəbulunda yekdilliklə səs verilməlidir və hər hansı bir ölkə buna qarşı çıxarsa, həmin paketin qəbul olunması təxirə salınır və buna bir neçə müddətdən sonra yenidən baxıla bilər. Amma 6-cı paketdə ən önəmli məsələ neft məsələsidir. Neft, Rusiyada neft alışına qarşı embargonun qoyulmasıdır, sanksiyaların tətbiq olunmasıdır. Və burada Avropa Birliyi ölkələri arasında fikir bundan ibarətdir ki, əslində bu sanksiyalar paketi bizim özümüzə də, iqtisadiyyatımıza da çox ciddi zərər verə bilər. Və biz hələlik buna hazır deyilik, amma ilin sonuna qədər biz bu paketi qəbul edə bilərik. Bildiyimiz kimi, Almanya Avropa İttifaqının ən böyük ölkəsidir. Almaniyanın özü, Rusiyanın, Almaniyanın sənayesinin 30% faktiki olaraq Rusiya qazından asılıdır. Amma burada bir məsələ də vardır ki, artıq Ukraynanın Avropaya gedən qazı kəsmək ehtimalı da var. Belə bir məsələ də, variant da səsləndirilir. Hər bir halda həmin paketdə Avropaya nəql olunan neftə qarşı sanksiyalardan söhbət gedir. İndiki halda xüsusilə resesiya gözləntiləri var. Avropa Mərkəz Bankı artıq, belə desək ki, odla su arasındadır. Bir tərəfdən faizlərin qaldırılması artıq labüd bir hala çevrilir. Digər tərəfdən faizlərin qaldırılmasının özünün Avropa Birliyinin iqtisadiyyatına necə təsir göstərəcəyi məsələsi var. Digər tərəfdən ucuz avro ixracı artırsa da, qiymət stabilliyini, yəni inflyasiya qiymət stabilliyini pozur, inflyasiya təzyiqlərini artırır. Digər tərəfdən bu məsələ var və bütün bunlar Avropa Birliyində ciddi iqtisadi problemlərin gələcəyi ehtimallarını artırır. Bunun fonunda 6-cı paketin qəbul olunması bu təzyiqi daha da artıra bilər. Həm inflyasiya, həm enerji qiymətlərinin artımı, həm Avropanın özündə sənayedə hər hansı bir istehsalda dayanmaların və kəsintilərin olma ehtimalını artırır və düşünürəm ki, Avropa Birliyi ilin sonuna qədər xüsusilə neft sahəsində alternativ variantları tapacaq, alternativ bazarları tapdıqdan sonra bu paket əvvəl-axır, əgər Rusiya-Ukrayna müharibəsi uzanarsa, davam edərsə, qəbul olunacaq. Sadəcə olaraq burada vaxt məsələsi var. Qazla bağlı isə konkret olaraq artıq Almaniyada bildiyimiz kimi böyük terminallar tikilir maye qazın idxalı ilə bağlı. Onu əldə etmək üçün və nəticə etibarilə qazın faktiki olaraq alışının diversifikasiyası məsələsi hal-hazırda gündəmdədir və ciddi şəkildə burada addımlar atılır. Yəni, hətta ya xatirimdədir 2006-2008-ci illərdə Qazpromun Avropada payının 40%-dən haradasa 15-20%-ə qədər düşürülməsi məsələləri gündəmdə idi. Həmin məsələ yenidən geri qayıdır və düşünürəm ki, yaxın bir il ərzində Qazpromun da kifayət qədər Avropa bazarında mövqeyi azalacaq. Amma neft daha rahatdır əvəzləmək, amma bunun üçün də müəyyən bir neçə ay vaxt lazımdır və düşünürəm ki, Avropa Birliyi bu şəkildə vaxt qazanır ki, həmin o nefti
əvəz etdikdən sonra, yəni öz iqtisadiyyatını belə deyə sığortalasın, təzyiqləri sığortalasın, ondan sonra paketləri qəbul edəcəklər. Əgər müharibə uzanarsa, hələ 7-ci paketində gəlmə ehtimalı əlbəttə vardır. İlman məhəm, amma sizin gözləntilərinizə əsaslansaq, inin sonuna kimi nəinki 6-cı paket proses uzanacaq, indiyə kimi anti-Rusiya sanksiyaları və yaxın əvvəlki 5 paketlə bağlı da yumuşalmaları Avropa getmək məcburiyyətində olacaq. Qeyd etdiyim kimi, dünya yeni bir resesiya gözləyir və hal-hazırda bugün dünya birjalarında baş verən hadisələr nədir? Dünya birjalarında bugün baş verən hadisələr, yəni qiymət enişləri istər səhm bazarında, istər digər bazarlarda, elə kriptovalyutalar bazarında, istərsə əlvan metallar bazarında və s. bunların hamısı köpük partlamasıdır. Yəni, indiyə qədər pandemiya dövründə çap olunan pulların bazara axını müəyyən istiqamətlərə getdi, qiymət artımlarına səbəb oldu və hazırda həmin köpüklər partlamaq üzrədir. Yeganə bazar, ərzaq bazarıdır ki, burada tamamilə başqa bir vəziyyət hökum sürməkdədir və burada köpükdən daha çox Rusiya-Ukrayna müharibəsi nəticəsində ərzaq bazarında yaranan vəziyyət və buradakı qiymət artımı köpük deyil, daha çox bazarın deməli, şərtləri ilə bağlıdır. Digər sahələrdə isə ciddi bir şəkildə partlamalar baş verir, köpüklər əriyir, amma bu şirkətlərin kiçilməsinə mi səbəb olacaq? Şirkətlərdəki mənfəətin azalması, bazar kapitallaşmasının zəifləməsi və nəticə itibarilə şirkətlərin bazar payı itirməsi ilə nəticələnəcək bu zamanın sualıdır. Amma monetar siyasətdə istər qardaş Türkiyədə bu dəqiqə ciddi problemlər, istər Rusiyada sanksiyalarından bağlı və sanksiyalardan kənar digər məsələlər də var orada və istərsə Avropada, istərsə də Amerikada hal-hazırda bütün dünyanın bu dəqiqə bir nömrəli məsələsi monetar siyasətdir və həll olunması da hələlik çətindir. Çünki bir tərəfdən faizlərin artımı resesiyanı gücləndirir, faizlərin artırılmaması isə inflyasiyanı gücləndirərək yenidən iqtisadi inkişafa ciddi təsir göstərir. Elman bəy, əlbəttə ki, Rusiyaya qarşı sanksiyalar tətbiq olunur, amma Rusiyada alternativlər üzərində çalışmağa başlayıb və Visa və Mastercard-a alternativ kartların artıq istifadəyə verilməsi ilə bağlı da xəbərlər təqdim olunur. Ümumilikdə bu sanksiyaların Rusiya bank sisteminə təsirləri nədən ibarət olacaq və bu alternativlərin işə yarayacağı nə qədər mümkün görünür? Alternativlərdən biri qeyd etdiyimiz kimi, Rasim bəy də qeyd etdi, bu plastik kart sahəsində bir prosesik mərkəzinin yaradılmasıdır, MIR adlı prosesik mərkəzi. Bu yeni deyil. İlk dəfə bu haqda səsləndirilib fikirlər 2014-cü ildə, 2019-cu ildə yenidən səsləndirildi və burada 2014-cü ildə hətta Visa və Mastercard-la birlikdə yaradılması nəzərdə tutulmuşdu, Visa və Mastercard-a inteqrasiya olunması bu alınmadı. İkinci, bu ilin mart ayının 6-sında Visa və Mastercard-ın sanksiyalar nəticəsində ki, həmin iki böyük şirkət Rusiya bazarından çıxırdı və əməliyyatlarını dayandırdı. Rusiya elan etdi ki, Çinin UnionPay prosesik mərkəzi ilə əlaqə quracaqlar və həmin məsələ 22 aprel tarixində demək olar qüvvədən düşdü, çünki UnionPay prosesik mərkəzi elan etdi ki, biz Rusiya bankları, Sberbankdır, Tinkoff bankdır, bir də Alfa bankdır, bunlarla bütün əlaqələrimizi kəsirik. Halbuki həmin banklar öz prosesik mərkəzini UnionPay banka birbaşa inteqrasiya edirdilər və əlaqələrini kəsdilər. Ya çünki UnionPay bank özü sanksiyalardan qorxdu və dünyada bazar payını itirmək təhlükəsi ilə rastlaşdı. Və nəticə itibarilə Rusiya burada tamamilə tək qaldı və hal-hazırda Rusiya özünün yeni bir kart sistemini yaratmaq istəyir. Amma bu sanksiyaları nəzərə alsaq, digər kart böyük bazardakı böyük oyunçuların mövqeyini nəzərə alsaq, bu daha çox yerli kart mexanizmi kimi olacaq. Və bir neçə MDB ölkələrində də bu çalışa bilər, amma geniş bir şəkildə dünya bazarında hər hansı bir bazar payı tutacaq və yaxud da inteqrasiya olunacaq mümkün deyil. Mən bir neçə rəqəmi qeyd etsəm, düşünürəm ki, burada fikir aydınlaşır. Rusiyada 141 milyon əhalinin olduğunu nəzərə alsaq, 300 milyon ətrafında da debit və kredit kartlar var. Həmin 300 milyon debit və kredit kartında bazar payı 72% Visa və Mastercard-ın payına düşübdür.
Və Visa və Mastercard'ın payına həm də onlar dünya səviyyəli oyuncular olduğu üçün və həmin kartlardan daha çox dünyada olan online platformalardakı alışverişlərdə də istifadə olunurdu. Hal-hazırda həmin alışverişlər də yoxdur və hətta bundan sonra tutaq ki, Rusiya yerli kart emissiya etsə belə, həmin kartların özlərinin Amazon.com və digər böyük platformalarda Alibaba, Amazon.com və s. istifadəsi belə sual altındadır. Çünki hər bir halda həmin kartların istifadəsini sanksiyalara görə qadağan edə bilərlər. Yəni Visa və məsələn Union Pay Bank 2002-ci ildə yaradılıb. 1,5 milyardlıq bir Çin əhalisindən söhbət gedir. Union Pay Bank əməliyyatlara görə, belə deyək, kartların sayına görə bazar payının hal-hazırda 44%-ni tutur. 21%-ni Visa kart tutur, 16%-ni Mastercard tutur, 7% yerli kartlarda müxtəlif ölkələrin, 13% də digər ölkələrin beynəlxalq kartlarıdır və o cümlədən Amerikanlı, American Express və s. Və siz təsəvvür edin ki, 1 milyard yarımlıq və trilyonlarla dollar dövriyyəsi və ehtiyatı olan bir Çin və üstəgəl sanksiyalar yoxdur, əməliyyatlarının həcminə görə bazar payının da 40%-ni tutsa da, amma 0,5%-i cəmisi Çindən kənar olan əməliyyatlardır. Yəni, Çində olan əməliyyatlardır, Çin şirkətləri ilə alışverişlərdir, Çin əhalisinin istifadə etdiyi kartlarda və bir də digər ölkələrdə müəyyən dərəcədə vardır, amma həmin əməliyyatların cəmi 0,5%-i deməli, Çindən kənarda baş verən əməliyyatlardır. Amma dünyadakı əsas pay Visa və Mastercard-ına məxsusdur. Visa kart 58-ci ildə, Mastercard 66-cı ildə yaradılıb. Hər ikisinin baş ofisi Amerikadadır. Visa Kaliforniyada, Mastercard deməli New Yorkda. Bir də American Express kartları vardır və kredit kart bazarında da ən böyük transaksiyaya malik olan da American Express kartlarıdır. Bunlar daha çox prestijli kartlardır. Amma kredit kartları üzrə əməliyyat sayı ildə 6 milyard ədəddir. 6 milyard ədəd əməliyyat sayına görə American Express kart kredit bazarında aparıcı rola malikdir. Yəni biz rəqəmlərə baxdıqda, məsələn, Visa kartın kapitallaşması 498 milyard dollardır. Mastercard-ın bazar kapitallaşması, bazar deməli 360 milyard dollar ətrafındadır. Biz bütün bu rəqəmlərə baxdıqda və Rusiyanın da rəqəmləri ilə müqayisə etdikdə, əlbəttə Rusiya öz kartını buraxmalıdır, buraxacaq, bir mərkəzləşmiş kart sistemi olmalıdır və həmin kart sadəcə olaraq yerli kart statusunda olacaq və hər hansı bir beynəlxalq oyunçuya qarşı bir rəqib ola biləcəkmi? Əlbəttə sual altındadır. Biz nə üçün Visa kartdan və Mastercard-dan bu qədər mən danışdım? Çünki bu bir simbolik məsələdir. Bu həm də Rusiyanın digər sahələrdə, avtomobil sənayesində, bank sektorunda siz qeyd etdiyiniz kimi məsələləri ilə bağlıdır. Çünki Rusiyanın rəqəmləri dünyadakı iri oyunçuların rəqəmləri ilə heç bir halda düz gəlmir və uyğun gəlmir və həmin rəqəmlərin heç bəzi hallarda 10% ətrafında belə deyil. Ona görə də hal-hazırda nə qədər də iddialı məsələlər səsləndirilsə də ki, biz müəyyən sahələrdə öz sistemimizi quracaq və rəqib olacaq, açıqcası bunlar təəssüf ki, reallıqdan uzaqdır. Təşəkkürümüzü bildirik. Elman bəy, sizə minnətdarıq studiyamıza gəldiyiniz üçün. Belə, dəyərli izləyicilərimiz, indi isə bəzi yeni xəbərlər var, onları diqqətinizə çatdırmaq istəyirik. Ermənistanın baş naziri Nikol Paşinyan hərbi qüvvələrə tam nəzarət eləyə bilmir. Bu barədə Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin İdarə Heyətinin sədri Fərid Şəfiyev son zamanlar Ermənistan tərəfindən dövlət sərhədində törədilən təxribatlara münasibət bildirərkən söyləyib, deyib ki, bu strukturlarda uzun illərdir ki, Ermənistanın keçmiş dövlət başçıları Köçəryan və Sarkisyan klanının adamları işləyir və bu hal Ermənistanın Xarici İşlər Nazirliyində də müşahidə olunurdu. Hazır ki, Xarici İşlər Naziri isə o sistemdən deyil, o kənardan gətirilən bir şəxsdir. Mən düşünmürəm ki, Paşinyan hökuməti sərhəd zonasında hər hansı bir münaqişə gərginlik ocağının yaranmasında maraqlıdır. Hesab edirəm ki, sadəcə sərhəd qüvvələri ona tabi olmurlar, deyə Fərid Şəfiyev açıqlamasında vurğulayıb. Digər bir məlumatı da diqqətinizə çatdırmaq istəyərdim. Prioritet qlobal məsələlər üzrə multikultural
Neutral Perspektivlər adlı beynəlxalq konferans keçirilir və Qafqaz Müsəlmanları İdarəsinin sədri Allahşükür Paşazadə həmin konferansda çıxış edib, bəzi məsələləri bildirib, söyləyib ki, hazırda Ermənistanda qisasçılıq meyilləri var və biz Ermənistanı təcavüzkarlığa səsləyən nifrət çağırışlarına, revanşizm ideyalarına son qoymağa, sülhə və mehriban qonşuluğa dəvət edirik. Bütün deyilənləri ümumiləşdirsək, multikulturalizm ideyaları dünyanın, bəşəriyyətin ümumi sərvətlərindən biri kimi qorunmalı, inkişaf etdirilməli, mühüm dünya problemlərinin həllində çıxış nöqtəsi olmalıdır. Allahşükür Paşazadə belə bildirib. Bir xarici xəbər də var, onu da mən təqdim eləmək istəyərdim. Bugün, yəni may ayının 19-unda NATO-nun Brüsseldəki mənzil qərargahında Alyansın Ali Hərbi Orqanı olan Hərbi Komitənin iclası keçiriləcək. İclasla bağlı artıq məlumatlar paylaşıb. Burada daha çox Madriddə keçiriləcək sammitə hazırlıq, Rusiya-Ukrayna müharibəsi müzakirə olunacaq. Ukrayna eləcə də Alyansı üzv olmaq üçün ərizə verən Finlandiya və İsveç müdafiə nazirləri də müzakirələrdə iştirak edəcəklər. Türkiyənin Müdafiə Naziri Hulusi Akar qazilərimizlə görüşüb və fotolar da yayımlanıb, həmin fotoları bəli artıq izləyirsiniz. Dünya maliyyə bazarlarına dair də bir neçə məlumatlar var. Yenə də qeyd olunur ki, bütün bunlar həm dünyada ərzaq qıtlığı, inflyasiya və Rusiya-Ukrayna müharibə səbəbilə volatilliyi hökm sürür və bundan sonra da bu davam edəcək. Dünya bazarlarda neftin qiyməti ilə bağlı bəzi məlumatlar var. Həm Brent və WTI markasında olan qara qızılın qiymətində artımlar müşahidə olunub. Əmtəə bazarlarında qızıl və gümüşdə isə əksinə ucuzlaşma var. Avro valyuta bazarlarına diqqət yetirsə, avro dollarla müqayisədə məzənnəsini artırıb. Az öncə biz NATO-nun Finlandiya və İsveçlə bağlı qərarı haqqında danışırdıq. Yeni bir məlumat var. Bugün NATO-nun hərbi komitəsinin iclası olacaq. Bununla bağlı məlumat verilib və qurum özü məlumatı yayıb. Qeyd olunub ki, mayın 19-unda, bugün və mayın 19-unda NATO-nun Brüsseldəki mənzil qərargahında Alyansın ali hərbi orqanı olan hərbi komitənin iclası keçiriləcək və iclasa hərbi komitənin sədri rəhbərlik edəcək. Toplantıda NATO-nun iyunda İspaniyanın paytaxtı Madriddə keçiriləcək sammitə hazırlıq, Rusiya-Ukrayna müharibəsi müzakirə olunacaq, eləcə də Alyansa üzv olmaq üçün ərizə verən Finlandiya və İsveç müdafiə nazirləri də müzakirələrdə iştirak edəcəklər. Bir sözdən, həm Rusiya-Ukrayna müharibəsi bir daha gündəmə gətiriləcək, müzakirəyə çıxarılacaq, digər tərəfdən isə Finlandiya və İsveçin NATO-ya üzvlük məsələsi də gündəmdə olacaq və elə İsveç və Finlandiyanın Müdafiə nazirləri də Alyansın bu toplantısında iştirak edəcəklər, yəqin ki, öz fikirlərini səsləndirəcəklər. Və Ermənistanda yenə də etiraz aksiyaları davam edir və gərginlik bu ölkədə artmaqda davam edir. Son məlumatlara əsasən paytaxt İrəvanda baş nazir Nikol Paşinyanın istifası tələb ilə keçirilən aksiyalar yenidən bərpa olunub və bu barədə məlumatlar paylaşılır, qeyd olunur ki, etirazçılar qrupu şəhərin Komitas prospekti və Aminyan küçələrinin kəsişməsini bağlayıblar. Eyni zamanda müqamət hərəkatının üzvləri Paşinyanın istifa tələbi ilə İrəvanı, New York və digər küçələrin də artıq problemlər yaratmağa başlayıblar və həmin küçələrə doğru irəliləyiş var. Belə, verilişimizin birinci hissəsində təqdim etmək istədiklərimiz bunlardan ibarət idi. İkinci hissədə kredit faizlərindən danışacaq. Bu sahədəki problemləri gündəmə gətirməyə cəhd göstərəcək. Odur ki, gözünüz bizdə olsun, az sonra yenidən görüşərik.